Bugün qadın zorakılığına qarşı beynəlxalq mübarizə günüdür. Qadınlara qarşı şiddəti, ayrı seçkiliyi, qadın cinayətlərini sözümüz var da eninə boyuna anlatmış, imkan düşdükcə bu mövzudan yan keçməmişik. Ancaq digər ki, reallıq hər dəfə eyni şeyləri təkrarlamağımızı tələb eləyir. Çünki cəmiyyətimizdə qadına olan münasibət bir düzəlirsə, iki pozulur. Sadə vətəndaşı qoyaq bir kənara, ali təhsilli qadınlara qarşı da bir ayrı seçkilik hökm sürür ki, bunu da Dövlət İmtihan Mərkəzinin Direktorlar Şurasının sədri Məleykə Abbaszadə deyib. Abbaszadənin paylaşdığı rəqəmlərə görə inzibati rəhbər vəzifələrində çalışan dövlət qulluqçularının sayı 3111 nəfərdirsə, onun 17,1% qadındır. Amma yardımçı vəzifədə çalışanların 44%-ni qadınlar təşkil edir. Məncə, bu rəqəmlər hər şeyi açıq şəkildə ifadə edir. Elə rəqəmlərlə davam edək. Dövlət Statistika Komitəsinin açıqladığı göstəricilərə görə 2020-ci ildə məişət zorakılığı ilə bağlı cinayətlər nəticəsində zərər çəkənlərin 75,9%-i, başqa deyişlə 987 nəfəri qadın olub. Bu statistikada kişilərin sayı 3 qat azdır. Qadın cəmiyyətin əsas gücüdür. Gələcəyimiz olan gənclərin yetişdirilməsində qadınlar daha önəmli rol oynayır. Fiziki və psixoloji cəhətdən təzyiq altında yaşayan qadınların böyütdükləri uşaqların cəmiyyətdə nə dərəcədə faydalı ola biləcəyi isə sual altındadır. Buna görə də bütün növ şiddətlə qarşılaşdığımız, zorakılığa şahid olduğumuz hallarda səssiz qalmamalı, müdaxilə etməli və vətəndaş borcumuzu yerinə yetirməliyik. Çox təəssüf ki, toplum arasında qadına şiddət hallarına insanların reaksiyası "burada olmaz, get evində nə edirsənsə elə" şəklində olur. Bu yanaşmanı dəyişmək də hər birimizin borcu və vəzifəsidir. Sonda dahi Hüseyin Cavidin dediyi kimi, qadın gülərsə bu ıssız mühitimiz güləcək, sürüklənən bəşəriyyət qadınla yüksələcək.